Ermənistan Rusiya ilə hərbi texnika əməkdaşlıq qurmaq niyyətindədir. Hərbi bazası tükənən və texniki cəhətdən dalana dirənə İrəvan hökuməti bu cür əməkdaşlıqlara qoşun arsenalını yeniləmək niyyətindədir. Ancaq həm iqtisadi, həm maliyyə vəsaiti baxımından geri qalan ölkənin sözü gedən müqavilənin kommersiya şərtlərinə nə qədər əməl edəcəyi isə sual altındadır. Rusiyanın Ermənistan arasında hərbi texnika əməkdaşlığa dair yeni sazişlər müzakirə edilir. Rusiyanın Ermənistandakı səfiri Sergey Kopirkin bildirib ki, ölkələr arasında hərbi texnika əməkdaşlıq sahəsində bağlanan bütün müqavilələr vaxtında və yüksək keyfiyyətlə tamamlanıb. Diplomat Ermənistanla Rusiya arasında hərbi texnika əməkdaşlığın çox illik ənənəyə malik olduğunu, danışıqların 2013-cü ildə imzalanan sazişə əsaslandığını vurğulayıb. Siyasi şərhçilər hesab edir ki, Moskvanın İrəvan arasındakı münasibətlər 2018-ci ildə Ermənistanda hakimiyyət dəyişikliyindən sonra gərginləşmə mərhələsinə keçib. Nikol Paşinyanın üz tutduğu Qərbin əsas istəyi Ermənistanı Rusiyadan uzaqlaşdırmaqla regiona təsir imkanlarını məhz İrəvan üzərindən həyata keçirməkdən ibarətdir. Digər Qərb ölkələri də Ermənistana dəstək olmaq istəklərini nümayiş etdirməkdədirlər. Təbii ki, burada həm də müvafiq olaraq geosiyasi mübarizənin elementləri görülməkdədir. Yəni Rusiya Ermənistan ərazisində kənar güclərin öz mövcudluğunu təmin etmə imkanlarını qəbul etmir. Həm də Rusiyanın Ermənistanla bağlı sərgiləmiş olduğu mövqelər Rusiyanın regionda öz mövqelərini qoruyub saxlama istəyindən irəli gəlir. Onu da qeyd edək ki, Ermənistan ordusunun hərbi arsenalının böyük hissəsi məhz Rusiyanın istehsal etdiyi hərbi sursatlar və texnikalardan ibarətdir. Azərbaycan ordusu 44 günlük vətən müharibəsi zamanı ordunun silah və texnikalarının 60-70% sıradan çıxarılıb. Hərbi ekspertlərin fikrincə, Ermənistanın silahlanmağa ciddi səy göstərməsinin arxasında da məhv edilmiş silah arsenalını yenidən bərpa etmək niyyəti dayanır. Tank taburlarında piyada döyüş maşınlarının motorlu bölmələrin tərkibində olan zirehli texnikaların çoxu istehkam qurğuları, texnikaları və digər hərbi texniki park arsenal Rusiyadan təmin olunmuşdur. Ona görə də bu sırf hərbi müttəfiqlik üzərindən qısa vadədə Ermənistan Rusiyadan qopa bilməyəcək. Qeyd edək ki, Ermənistan bir sıra silah və hərbi texnikanı almaq üçün Rusiyaya ödəniş etsə də, qarşı tərəf indiyədək onu tədarük etməyib. Bir müddət əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, rəsmi İrəvan Rusiyadan silahları hələ də almayıb. Bu problemin həlli yolları müzakirə olunur. Paşinyan Ermənistanın Rusiyaya silahı olan borcunun ödənilən məbləğdə azaldığını da qeyd etməklə yanaşı, hazırda Kremlin özünün də silaha ehtiyacı olduğunu diqqətə çatdırıb.